Mitra. Bu nedir? Teşekkür içindi. Teşekkür? Neye göre? Her ikimizin mədəni surette eləyəcəyimiz işe göre. Bilmirəm mədəni işdiyə yox, ama hayatta... Hardasa büdürüyürsənsə ve onu heç cür düzəldə bilmirsənsə... Yaxşı olar ki, daha oradan uzaqlaşasan. Bir de əzab çekmeyesən. Ama bizim bir-birimizle heç bir problemimiz yox idi. Var idi, Əsəd. Özü deməli başda. Ama senin bu mədənicəsinə davranışın bir-birimizə ağ olmağımıza imkan vermədi. Heç vaxt hirsimizi bürüzə vermədik. Sən düz deyirsən. Bilirəm, düz deyirəm. Eğer səhv desəydim, o boşanma kağızını imzalamazdım. Sənin məndən də yaxşı bir ərə ehtiyacın var. Elə birinə ki, şənbə və bazar günləri onunla qonaqlığa gedəsən. Bazar ertəsi səhərlər onunla səhər yeməyi yiyəsən, parka gəzməyə gedəsən. Mən belə şeylərin əhli deyiləm, Mitra. Niyə özümüzü aldadaq? Bəyən bundan sonra neçə el yaşayacağım ki? Mən səhv eləmişəm. Xəcalətliyəm. Yəqin ki, bunu özün almamsın. Hə, hardan bildin? Müjgan alıb. Xoşun gəlir. Xudafiz. Salam. Salam kızım. Gel içeri. Qonağımız var. Hə, qonşulardan bir neçəsini bu axşam yeməyə dəvət eləmişəm. Kömək lazım deyil? Yox, hər şey hazırdır. Çox sağ ol, qızım. Mitra, yəni Əsəd heç nə demədi? Yox, yalnız təşəkkür elədi. Ömrünün 3 ilini qadına dəyər verməyən, ləyaqətsiz bir kişiyə sərf elədin. Mənim öz dərdim özümə bəsdir. Siz də başlamayın. İndi nə eləmək istəyirsən? Yaşamaq. Bilirəm. Bu vəziyyətlə... Anacan, mən boşanmışam. Adam öldürməmişəm ki. Bəs mən necə? Sənin üçün o qədər arzularım var idi ki. Alınmadı. Mənim günahımdır. Yox, sənin günahın deyil. Mənim qara bəxtimin günahıdır. Boşanma yaxşı deyil. Amma bədbəxtlik də deyil. Həyatın sonu da deyil. Mitracan, bu akşam özünü elə apar ki, heç kim sənin boşanmağını bilməsin. Hı-hı. Ana. Can ana. Heç nə demə ha.
Sən ki ananı tanıyırsan, Bəhməncan. Təsadüfən elə tanıdığım üçün sənə deyirəm. Bacarmaram. Onlar mənim ürəyimə od vurdular. İndi bir həftə olar ki, özümə gəlmişəm. Sənin canın üçün. İndi elə bir ürəyimin üstünə bir vedrə sərin su töküblər. Ana, siz böyülük eləyib heç nə deməyin, yaxşı? İstəyirəm, amma bacarmıram. Qardaşım Bəhram deyib ki, dilin ilan kimi olsun. Məclisin əvvəlindən axırına kimi sanç. Ana, bir dəqiqə dayan. Ana! Salam. Salam, bacı. Ölərəm sənin üçün. Allah məni öldürsün, amma səni xəcalətli görməyim. Allah sənə səbir versin. Salam. Salam, salam. İlahi, mənim bu məzlum bacım sənin dərgahında nə günah eləmişdi ki, başına bu bəlanı gətirdin. Məyər nə olub ki, Munis xanım? Yəni, bacı, heç kəs bilmir? Nəyi? Mitranın boşanmağını. Aa, məyər Mitra boşanıbmış. Bəs niyə bizə deməyib? Hə, ərindən boşanıb. Şəriətə zid iş görməyib ki. Sənin o yanan ürəyinə qurban olaram, bacıcan. Mitra üçün necə arzularım var idi. Nə həkim salmışdın? Gələ, bu da həkimin. Sənin gül qızından yaxşı istifadə elədi. Gözü doyandan sonra qovub bayra atdı. Buna sözlü deyirsən, Munis. Onlar bir-birinə uyğun gəlmirdilər. Üç il bir dam altında yaşadıqdan sonra hələ indi bir-birinə uyğun gəlmədiklərini biliblər. Necə də sadə sən, bacıcan. Kişilərin hamısı belədilər. Birincisini alandan sonra ikincisinin dalınca gəzirlər. Salam, xalacan. Salam, əzizim. Necəsən? Mən yaxşıyam. Siz necəsiz? Siz yaxşı olsanız, mən də yaxşı olaram. Biz daha qürub eləyən günəşlərdənik. Amma siz deyəsən çox yaxşısız. Özü də dərinizi də dartdırmısınız? Yox, mən axır vaxtlar çox süd içirəm. Əslində dərimi cərrah bıçağı altına verməkdən qorxuram. Yaxşı elədin. Gördün, dərisini çəkdirib. Yox, sən canın, sən gəl. Həyasızın biri, həyasız. Düz gözümün içinə baxıb deyir, üzünün dərisini çəkdirmişsən. Vallah, bugünkü cəmanların nə abrı qalıb, nə həyası. Dərslərini verdin? Ananı tanıyırsan da, onlara o qədər yüklədim ki, belləri yükün altında sındı. Axırda qız məcbur oldu ki, gizləndiyi deşikdən zəhərli ilan kimi çıxsın. Bəs sonra nə oldu? Sonra heç nə. Məni zəhərli ilan kimi sancdı. Ağrısından yandım. Dedi ki, üzünün dərisini çəkdirmisən. Keyfi halı necədir? Yaxşıdır. Elə belə heç nə olmayıb. Mitranı tanıyırsan da, o qədər qansızdır ki, əgər ürəyinə xəncər də soxsalar, ah deməz. Səbirlidir. Qansız deyil. Hər şeyi ürəyində saxlayır. Hələ də onun haqqında danışanda gözlərim parıldayır. Mitra üçün ürəyim gedir. Sən onu mənim gözümdə görürsən. Görüm onu, bundan da pis günə qalsın. Nə üçün boş yerə Allahın bəndələrinə qarış edirsən? Boş yerə? Oğlumun yanan ürəyinə qurban olaram. Heç nə olmaz, ana. Əvəzində mənim üçün elə bir gəlin tapmısan, 100 dənə Mitraya dəyər. Bir dəfə güləndə, ürəyimi əlinə alıb, ulduzlara, aya aparıb gətirir, hər şeyi yadımdan çıxarır. Şükür Allaha. Allaha qurban olaram, haqq öz yerini tapdı. Mənim ürəyimi yandırırsan, Mitra xanım, mənim nazlı oğlum Bəhram xana rədd cavabı verirsən, indi gör aqibətin necə olur. Sizdəki. Bu uşaq da nə deyir, mən bilmirəm. Nə vaxtdan bu xalan qızı Mitra əziz xələf olub sənin üçün, xəbərimiz yoxdur, hə? Salam. Salam, sabahın xeyir.
Ne olur, neye gülürsün? Gecə qətiyyən yata bilməmişəm. Munisə dediyin söz yadımdan çıxmır. Çəkdirmisən? Hardan bildilər? Munisin işi peşəsi ancaq onun bunun həyatını araşdırmaqdır. Hardansa bilib. Hara gedirsən? İş dalınca gedirəm. Bəs sənin öz işin var axı? Ana, mən Əsəddən ayrılmışam. Daha istəmirəm onun işlədiyi xəstəxananın kitabxanasında işləyim. Onun onunla nə əlaqəsi var? Cəmaatın suallarına cavab verməyə hövsələm yoxdur. Xudafiz. Xudafiz. Salam. Salam. Deyirəm, harasa gedirsinizsə, mən aparım. Yox, təşəkkür edirəm. Dəyməz. Salam. Salam. Salam ana. Salam oğlum. İftarı açmısan? Bir şeyler yemişəm. Gəl gedək süfrə başına. Bəhməncan, yerin məlum. Kəş görəydin ki, qardaşın üçün necə qız tapmışam. Onun üçün nə almaq istədiysə, deyirdi, yox. Ana, bu çox bahadır. Sizə zəhmət olar. Yox, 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 yox. Mənim özümdə var. Xülasə, alış-veriş üçün apardığımız pulun yarısını qaytardıq. Hələ bu evə gətirməmişik. Amma qardaşının cibini güdür. Allah haqqı həzz aldım. Məyər bu evə gətirəcəksiniz? Bəhməncan, mənim sənlə bu barədə danışmağa vaxtım olmayıb. Qardaşının imkanı olmadığı üçün qərarı aldıq ki, 1-2 il gəlib burada yaşasınlar. Sonra inşallah özlərinə ev eşiyi düzəldərlər. Sağ salamat. Kəş ki qızı görəydin. Elə bil ay parçasıdır. Hələ heç nə olmadan qardaşınla bəli xeyirlə danışır, hörmət eləyir. Elə qızlardandı ki, hansı kişinin arvadı olsa kişini özünə bağlayar. Gələn həftə iftar süfrəsi verəcəm. Hamını dəvət eləyəcəm ki, gəlib mənim gün gəlinimi görsünlər, gözləri çıxsın. Əvvəlcə mən elçiliyə getmək istəmirdim. Amma indi nə vaxt onu görürəmsə, deyirəm, ilahi sənə şükür. Onun iti Mitra ilə ailəsindən layiqlidir. Mən bilmirəm, siz nə üçün birini tərifləyəndə o birini yıxıb sürüyürsünüz. Çünki belə daha yaxşıdır. Yox, eşitməmsən ki, ürəyin yansın. Elə yansın ki, bir ton su ilə də söndürmək olmasın. Onların ailəsi mənə pislik elədi. Pislik elədilər, qardaş, pislik. İndi mənim ahımdır tutub onları. 3 il keçməmiş ailəsi dağıldı. Bu öz günah idi mənim qardaşım. Nəyə görə günah var idi? Sizin heç nəyiniz bir-birinə uyğun deyildi. O ali təhsil almışdı, sənsə yox. O istirdi iş qadın olsun, sənsə deyirdin arvadım olub otur evdə qozbaş pişir. O tamamilə səndən fərqli biriydi. Bəs siz boş-boşuna bir-birini zənkənə döyməyin. Anam mənim, niyə dəvə quşu kimi başınızı qarın içində gizlətmişsiniz? Bütün məhəllə bilir ki, Bəhramxan həftədə bir dəfə sultanın evinə gedib nəşə çəkir. Əyyuhənnas, mənim çəkdiyim 1-2 qullab mənim üçün dərmandır. Əgər bunu da eləməsəm, udmasam, şəkərim milad bürcü kimi yuxarı qalxar. Niyə başa düşmürsən? Bunu təzə gəlinə də demisən? Onların bundan yaxşı başları çıxır. Atası şəkərdir. Sənin bütün bu dediklərin qəbuldur. Biz də ağzımızı yumarıq. Amma mənə bir cavab verməlisən. Nə oldu ki, Mitra Bəhramı rədd elədi, həkimin arvadı oldu. 3 ildən sonra da boşandılar. Onların ki, hər şeyi sənin sözündən desək uyğun gəlirdi. Əgər Bəhramın arvadı olsaydı, 6 ay ayrılardılar. Deməli, Mitranın elə bir eybi var ki, kimin arvadı olsa ondan ayrılır. Bəhramca, ye əzizim.
Mən açaram. Kimdir? Əsəddir. Nə deyirdi? Getdi. Getdi? Bu cür rahat? O bu evə yad bir adamdır. İçəri girməyə səbəbi yoxdur. Mən sadə lövə baxı, dedim yəqin barışmağa gəlib. Barışmağa? Nəyə görə? Axı biz küsməmişik ki, barışaq. Biz ayrılmışıq. Boşanmışıq. Yaxşı görüm, az təkrarla. Sən elə bilirsən ki, hamı öz həyatından razıdır. Hər evdə bir Leyli oturub, bir də Məcnun. Ailə həyatında küsmək də var, barışmaq da var, eniş də var, yoxuş da var. Onda hamı bir taqqıldı çıxmamış qalxıb boşanmaq üçün məhkəməyə getməlidirlər. Sənə nə qədər dedim, uşağın olsun, Mitra. Adamın uşağı olanda baş uşağa qarışır. Uşaqlarına tərbiyə verib böyüdür, bir də görür ki, ömrünün yarısı da keçib. Oturub bu xarici aşiqanə romanları oxuyub, elə bildi ki, həyat elə kitabdakı kimidir. O qədər dedim, oxuma bu kitabları. Bir gün qapını açanda gördüm ki, Əsəd evdə bir qız həmkarı inandı. Səhərə kimi küçələrdə avara qaldım. Mən qayıdanda Əsəd oradaydı, amma qız yox. 6 ay idi ki, bir layihə üzərində işləyirdilər. Bu müddətdə bir-birlərinə aşiq olmuşlar. Əsəd də qızdan əl çəkmirdi. Bir aydan sonra Kanada'ya gidecekler. Viza da alıblar. Əsəd məndən danışdı. Dedi ki, ayrılmaq istəyir. Mən də onun ayrılma təklifini qəbul elədim. Çünki istəmirdim o məni boşasın. Niyə mənə heç nə demədin? Nə mənası var idi? Allah buyurmayıb ki, zülüm çəkin və dözün. Allah bizə bir neymət verib, o da yaşamaqdır. Mən də sizin kimi bilirəm ki, bu evlərin hamısında Leyli ilə Məcnun yaşamır. Amma ən çoxu da elə əzilən, yanan və dözən qadınlardır. Bir çox qadınlar var ki, boşandığına görə onlara çox pis damğalar vurulub. Amma onların da yaşamağa haqqı var. Salam. Salam. Sən burada nə edirsən? Bu uzun məsələdir. Nəsə olub? Axır günlər daima nəsə baş verir. Bilmirəm, niyə bəziləri birinin ərindən ayrıldığını görəndə zatlarında olan rəhmi tamamən unudurlar. İş üçün getmişdim. Şirkət sahibi dul olduğumu biləndə məni şam yeməyinə çağırdı. Elə bilir, mən uzun qulağam. Qayıdı mənə deyir ki, mən bütün işçilərimi müsahibə üçün şam yeməyinə dəvət edirəm. Ona dedim, xanımları dəvət edirsiniz ya kişiləri? Dedi, ancaq xanımları. Çünki kişilər mədə xəstəliyinə tutularlar. Alçaldığın həddinə bir bax.
Daha bu kadar özünə əziyyət vermə. Ananız da anamın iftar süfrəsində Bəhrama rəd cavabı verməyimin hayfını yaman çıxdı. Xəbərim var. Xəcalətliyəm. Demədin. Burada neynirsən? Mən buradan keçirdim. Yadındadır, uşaq olanda heç vaxt bir-birimizə yalan danışmazdıq. Hə, necə də gözəl günlər idi. Analarımız da bir-birinə yaxşıydılar. Biz də bir-birimizdən yaxşıydıq. Hətta Bəhram da başqa cür adam idi. Eşitmişəm, onun üçün nümunəvi bir arvad almışsınız. Gərək gəlib görəsən. Ancaq baş üstə deməyi bilir. Hər şey Bəhramın mənim üçün elçiliyə gəldiyi gündən korandı. Bizim qapımızın zəngini başqa birisinin vuracağını gözləyirdim. Bilirəm, neçə vaxtdır ki, məni təqib edirsən. Belə eləmə, Bəhman, eləmə. Biz daha uşaq deyilik. İndi daha çox gecdi. Sən bir zamanlar özünü göstərməliydin. Amma heyf ki, göstərmədin. Mitra, icazə ver, mən sənə hər şeyi izah edeyim. Eğer adamların beyninə girib fikirlərini dəyişə bilsən, mənə kömək eləmiş olarsan. Başqa kömək istəmirəm. Mən belə böyük işlərin ötəsindən gələ bilməsəm də, heç olmasa kiçik işləri bacarıram. Sənin üçün yaxşı bir iş yeri bilirəm. Bura dostlarımdan birinin yeridir. Həm qəzetlər üçün məqalələr yazır, həm də ki kitablar satır. Çox mədəni bir adamdır. Bax buradır. Burada işləmək istəyərsən? Nə iş? Dostum vaxtının çoxunu yazmaqla məşğuldur. Elə bir adam istəyir ki, olmayanda buranı idarə eləsin. Buyur. Buraya Allah yerdi. Maaş da ki öz yerində. Təşəkkür edirəm. Vəzifəmdir. Salam, cənab təqavi. Salam. Salam. Salam, niyə belə gec gəldin? Sənə demişdim axı. İlk iş günümdür də. Gərək özümü yaxşı göstərəm. Hər halda bu günlərdə biraz gediş-gəlişindən müğayət ol. Daha şəraitin dəyişib də. Bu sözləri elə qıza deyərlər ki, hardan gəlib, hara getdiyini bilmir. Sənə görə deyirəm. Özdə bu sözü belə demirlər. Əvvəl ondan soruşurlar. Əgər düz əməlli cavab verməsə, bax onda deyərlər. Niyə mən nəsə deyəndə sən birini də onun üstünə qoyursan? Yaxşı, sənin qanın niyə qaradır? Muniz xalangilə getmişdim. Gəlin də orada idi. Munisə bir qurban sadağa gedirdi ki, gəl görəsən. Bir anacan deyirdi, yüzü də ağzından tökülürdü. İnşallah xoşbəxt olsunlar. Elə bu? Başqa nəsə deməliyəm? Mən bilirəm, xalam məni qəsdən bu qonaqlığa çağırmışdı ki, qanımı qaraltsın. Deyəsən, yaxşı da bacarım. Sən öz həyatın barədə nə qərara gəlmişsən? İşləyirəm ki, yaşayım. Elə bu. Bəs evlənmək? Axırıncı sözünü birincidir. Fərzanə xanım da oradaydı, səninlə yaman maraqlanırdı, qardaşı üçün. Qardaşı? Hə, deyəsən, pis oğlan deyil. Deyir ki, deyəsən, 1-2 ildir arvadı rəhmətə gedib. Sonra 2 kiçik uşağı var. Təqribən 50 yaşı var. Təzə taksisi də var, nə bilim. 2 uşaq? 50 yaşlı? Həqiqətən mənim üçün münasib adam olduğunu düşünürsən, niyə belə tez məni rədd edirsən? Axı, sən hələ ana olmamısan ki, mənim nə çəkdiyimi biləsən. Sən hər dəfə qapıdan çıxandan ta geri qayıdana kimi ağlıma min cür fikirlər gəlir. Öz-özümə deyirəm, əgər bir gün başımı yerə qoysam, sən mənim başıma haranın külünü tökəcəksən.
Əsədin arvadı olanda elədiyim işi görərəm. Dilim lav olsun. Ana, qüssədən ürəyim partlayır. Yox, bu fərqlidir. Onda tənhalıqdan ölürdün. İndi isə kimsəsizlikdən. Sən həqiqətən düşünürsən ki, əgər Fərzanənin qardaşının yoldaşı olsam, iki uşaqla tənhalıqdan çıxaram? Ona görə deyirdim, roman oxuma. Bilirdim, dilin o qədər uzanacaq ki, qarşısını ala bilməyəcəm. Mən də elə hey deyirdim ki, ana, kitab oxu. Elə bu günlər üçün deyirdim, daha dilimi qısaltmağın lazım deyil. İki qat artıq sözümün cavabını verərdin. Bugün Munisin əlindən o qədər əsəbləşmişəm ki, az qalmışdı gəlinin ortalığa qoysun ki, hamı yaxşı-yaxşı tamaşa eləsin. Gəlini necə idi ki? Mən ölü, sən diri. Əgər Munis sabahı bir gün onun əlindən neyiniyim, necə eləyim deməsə, ürəyin nə istəyir mənədir? Niyə? Ona görə ki, onda biləcəksən, milli kitabxanadakı kitablar qədər kitab oxumuş olsa da bu qızla bacara bilməyəcək. Of, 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 of. Qərar almışdıq ki, mənim üçün yalnız iş tapacaqsan. Gəldim ki, işinin başlaması münasibəti ilə təbrik edeyim. Məncə bu da qərarımızın bir hissəsidir. Çox sağ ol, elədin. Burada yersiz dayanmaq işə mane olur. Bağışlayın ha, xanım. Amma bu satılan kitabların çoxu elə bu yersiz dayanmalara görədir. Məyər siz kitab istəyirsiniz? Yox, gəldim sənlə danışım. Gərək əlində mikrofon olanda danışaydın. Heç vaxt mənim əlimə mikrofon verməyiblər. Mikrofonu əlimə alanda işıqlar söndü. O da işləmədi. Mikrofon işləmirdi. Səsini xortdan aparmışdı. Qışqıraydın. Qorxdum. O illərdə səni qorxudan şey indi daha çox qorxutmalıdır. Uşaq olanda gecədən qorxurdum. Gecə olanda ağlayırdım. Böyüyəndə gündüzdən qorxdum. Gördüm ki, işıqlı gündüzdə olan dəhşətli şeylər qaranlıq gecədə yoxdur. Adam uşaq olanda hər şeydən qorxur. Sonra birdən özünə gəlir görür. Görür ki, boş yerə bir ömür boyu əlinin arxasını yandırıb. Həmin o qorxduğu anlara görə. Olar ki, bir zəhmət çəkəsən. Nə keçmişin sözünü danış, nə də gələcəyin. Nə olub, niyə fikirə getmisən, qızım? Özüm də bilmirəm. Salam. Salam. Səni iftarı bayırda birgə yeməyə dəvət edə bilərəm? İcazə ver, evə qədər ötürüm. Yox, belə yaxşı. Nədən qorxursan, Mitra? Sənin daima qorxduğun şeylərdən. Amma mən daha qorxmuram. Daha çox gecdir. Yaşamaq üçün heç vaxt gec deyil. Bəsdir, Bəhmən. Bu kül altında qalmış közü alovlandırma. Sən gərək o vaxt bu işi görüb Bəhramın elçi gəlməyinin qarşısını alaydın. Amma sükut eləyib lal dinməz oldun. Universitetin düşərkəsini bəhanə edib Türkmən limanına getdin. İndi nə istəyirsən? Nəyi axtarırsan? Ananın və qardaşının gözündə tikan kimiyəm. İstəyirsən əlimdən tutub evə aparıb deyəsən ki, bir zamanlar uşaq idim, lal olmuşdum, qorxurdum deyə indi deyirəm. Mitranı sevirəm. Həqiqətən bunu xalanın üzünə demək istəyirsən? Bunları Bəhrama demək istəyirsən?
Səhərdən bu pulta əlini alıb, birdən beşə vurursam, beşdən də birə. Bir yerdə dayan görüm nə var da? Baş üstə. Sənə nə olub? Haradasan? Burada deyilsən. Niyə buradayam? Mən evlənmək istəyirəm. Mübarəkdir. Kimdən? Kimdir? Daş başıma kimdir? Munir, sənə xəbərdarlıq eləyirəm. Caynaqları oğlanlarımdan çəkəm. Ana! Mən neynəmişəm ki? Mitra hardadır? Mitra! Mitra! Mən bilmirəm sözünüzün mənası nədir? Əlinizlə itəliyirsiniz, ayağınızla özünüzə çəkirsiniz. Əməlli danışın, görüm nə deyirsiniz. Nə olub? Sənə deyirəm, Mitra. Yalnız cənazəmin üstündən bəhmənimə çata bilərsən. Başa düşdün? Mənim gözüm bəhməndə deyil. Sizin oğlanlarınızın heç birində olmayıb. Mən yalnız Mitra ilə evlənmək istəyirəm. Bir qeyrət, həyasız. Xəcalət çəkmirsən, qardaşının üzünə baxa-baxa bu cür danışırsan? Sənəçi getməmişdən əvvəl mən getmək istəyirdim. Sən onların evinin qapısının zəngini basanda bilirdim ki, alınmayacaq. Amma sustum. Bütün ömrüm boyu sənə hörmət üçün sustum. Amma bil ki, mənim buna tam haqqım çatır. Qardaşın üçün elə bir qız almışam ki, onun murdar iti də 100 mitradan ləyaqətlidir. Axı, nə üçün onun bunun artığına razı olmalısan? Ana, boşanmaq məyər cinayətdir. Günah eləməyib ki. Adamlar günah eləyirlər. Amma qardaşının qeyrətini tapdalamırlar, bir qeyrət. Mən bilmirəm, mənim Mitra ilə evlənməyim nə üçün sənin qeyrətinə toxunur. Mən Mitra ilə evlənmək istəyirəm. Öz qərarımı da vermişəm. Gəl gedək, ana, gedək. Bunu Xələf oğlundan daha əl çək. Zəhrimar, səsini kəs də. Salam. Gəldim, anacan. Şahnaz, niyə səni çağıranda cavab vermirsən? Bəyəm eşitmirsən? Sənin üçün təzə meyvə şirəsi hazırlayırdım, anacan. Yəni o qədər qoca və ağılsızam ki, təzə meyvə şirəsi ilə paketdəki meyvə şirəsini tanıya bilməyim? Yenə nə olub, xanım? Heç nə. Səhərdən bu vaxtacan ananızın bütün əmirlərini yerinə yetirmişəm. Bu da mənim çox sağ olumdur, cavabımı verir. Mənə paketdəki şirədən verirsən, deyir. O qocadır, xəstədir. Sən niyə özünü incidirsən? Bəs özümüz necə? Biz nə vaxt öz həyatımızı yaşayacaq? Mən də təzə gəlinəm. İstəyirəm ki, ərim gələndə qəşən görsənim. Ondan söhbət eləyim, mənə diqqət eləsin. Mənim səndən başqa kimim var ki? Mənim neçə yaşım var ki? Qonaqlığa getmək istəyəndə ananın ayağı ağrıyır. Səfərə getmək istəyəndə xanımın ürəyi ağrıyır.
Onda bir dəfəlik deyim, mən bu evdə kəndizəm, işimi bilim də. Sən səbirliydin ki, xanım. Daha deyiləm, Bəhram. Mən bu evdə yalnız bir kəndizəm. Bu nədir? Yoxlanışın nəticəsidir, müsbətdir. Ay, sənə də qurban olum, o qarnındakı cübbulu yada. Qurban, sədəqə ilə iş düzəlmir ki. Mən bu cür şəraitlə heç 3 ayda bu yükü daşıya bilmərəm. Bu nə sözlərdir deyirsən? Həqiqət acıdır, cənab Bəhram. İstəyirdin ki, zirəklik eləyəsən, amma Bəhmən qazandı. Nəyi pisdir ki, xanımıyla xoş-xoş gəlirlər, gedirlər, dəyib dolaşan da yoxdur. Sabah biri gündə sağ-salamat uşaqları olacaq. Bəs bizim necə? Bir xəstə, naxoş, rəngi saralmış, nə bilim, uşağımız olacaq ki, xəcalətdən öləcəyik. Ax, siz burada nə inirsiniz? Bir saatdir qışqırıram, bir stəkan su verin mənə. Heç biriniz cavab vermirsiniz. Ana, arvadım hamilə olub. Mübarək olsun, oğlum. Təkcə bu? Bəhram, qalx anana bir stəkan su ver. Bəxtəfər başına cənab Bəhram, uşağının muştuluğunu da gör necə verir. Ana, biz uşaq sahibi oluruq. Bu səni sevindirmir? Niyə, oğlum? Amma mənim vəziyyətim əsla yaxşı deyil. Yox, anacan, sizi heç nə sevindirmir. Bircə Bəhmənin gəlişindən başqa. Mənlə Bəhramın nə dəyər var ki? Elə hey, oğlum Bəhmən, oğlum Bəhmən, oğlum Bəhmən. Mən uşaqlarımın arasında heç bir fərq qoymuram. Hə? Əgər fərq qoymursunuzsa, zəhmət olmasa 3 gün olaraq, 3 gündə bizə gedib gəlin. Mənlə Bəhramın da biraz tək qalmağa ehtiyacımız var. Yəni sən məni öz evimdən qovursan? Xeyr, deyəsən sizin yadınızdan çıxıb. Bəhməni buradan qovub çıxartdığınız gün bu evi Bəhramın adına keçirmişsiniz. Yadınızdadır da? Qutar, Şahnaz. Axı, nəyi qutarım, Bəhram? Mən əgər bu evə gəlmişəmsə, ancaq sənə görə gəlmişəm, sənin eşqinə görə. İndi də görün, mənlə qarnımdakı uşağı seçirsən ya ananı. Bu nə sözdür danışırsan, sənə qurban? Mən daha bir dəqiqə də olsun bu evdə dayanmayacağım. Səhər gözümü açandan bəri ah, uf, nalə, ağlamaq görürəm. Ananın rəis dediyi yerə apar, xoşu gəldiyi yerə, canciyəri Bəhmənin evlə. Bu nə sözdür deyirsən? Yaxşı quyruq çıxarmısan, şeytan. Mən yalnız sizin xeyrinizə görə deyirəm. Mənim xeyrimə deyirsən, su görməmsən, amma məharətli özgüçüsən. Bəhram, mən daha bir anda olsun bu evdə qalmayacağım. Qoy bir neçə gün küsüb geçsin. Qorxma, özü də qayıdacaq. Ana. Can ana. Mən fikirləşirəm. Getməli olan sizsiz. Al. Yox, daha bəsdir. Ey, götür. Uşağın xətinə görə də olsa yeməlisən. Mən açaram. Dəmir tabletkasını içirsən. İstəmirəm. Ye də. Salam, ana. Salam, oğlum. Səndən nə cəhb bizi yada salmışsan? Çox xoş gəlmişsən, anacan. Buyur. Salam. Salam, bacı. Salam, xalacan. Salam, gül qızım. Buyur, əyləş. Nə olub, ana? Mən səhərə qədər burada qala bilərəm. Əlbəttə ki, bacı, elə bil ki, öz evində. Nə vaxta kim istəsən, gözümüz üstə yerim var. Sizin gəlməyinizi biz çoxdan arzulayırdıq. Allah sizdən razı olsun. Narahat olma, bacı, hər şey yaxşı olacaq. İndi mən gedim sənin üçün otağı hazırlayayım. Sənə əziyyət olar, bacı. Yox, ay bacı, bu nə sözdür deyirsən? Neçənci aya keçmişsən, qızım?
6-cı aya keçmişəm. Sağ salamat. İnşallah hamımız üçün qədəmləri uğurlu olsun. Xalacan, daha gərək həmişəlik bizlə yaşayasınız.